Bəzən dualarımızla ne Allah'a o qədər fərqli Allah'la danışırıq. Bəzən ruzini o qədər təkidlə istəyirik Allah'dan ki, bunu verməlisən, bu belə olmalıdır. Bəlkə hələ belə olmalısan, bəlkə belə qalmalısan, belə görmək istəyir. Hələ bəzən Allah'a belə minnət də qoyuruq, ilahi, filan kəslərə bu qədər pul vermişsən, mən ya övlad məsələn, heç istəmirdi onlar övlad, onların heç sən övladı var, mənə niyə bir dənəsini vermirsən, əlündə, sənin əlündə nədir ki, nədir ki? Allah'ın razı olduğuna razı olmaq, Allah'ın razı olduğuna təvəkkül eləmək, həyatının necə olmasına Allah razıdırsa, deyəsən ki, ilahi, mən o razılığın özünə təvəkkül eləmişim. Sığınmışam ona, işimi sənə tapışırdım. Allaha arxain olmaq insanın həyatını şirin edir. İnsan ancaq onda bu həyatı şirin yaşaya bilər, Allaha arxain. Heç kəsdən heç nə gözləmirsən. Çünki heç kəsə arxain deyilsən.